son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Yoluxma sayının artmağa doğru devam etmesi sert tedbirleri kaçınılmaz edəcək. Publika Nüqtas haber verir ki, bunu təbibin infeksiya xəstəlikləri üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev deyib. Onun sözlərinə görə bir çox ölkələr yoluxma sayının artmasına görə sert tedbirlərə, məhdudiyyətlərə gedirlər. Bütün ölkələrin çarpayı sayı, tibbi personalın sayı məhduddur. Vətəndaşlar dərk etməlidir ki, maska qoruyucu vasitədir. Maska taxmaqla təkcə özünü deyil, ailəsini, yaxınlarını da qorumuş olur. Maskadan istifadə və digər karantin qaydalarını əməl etməyin məsuliyyətini hər bir vətəndaş hiss etməlidir. Onun sözlərinə görə artıq virustan təkrar yoluxma halları da təsdiqlənib. Buna görə də virustan sağalan insanlar arxayınlaşmamalıdır. Bugün Ermənistandan Qarabağa 2431 erməni qayıdıb. Axar Nöqtas xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi açıqlama yayıb. Beləliklə 14 noyabrdan sonra Ermənistandan qayıdan ermənilərin sayı 23514-ə çatıb. Onların geri qaytarılmasını və yerləşməsini, infrastrukturun bərpasını Rusiya sülh məramları yerinə yetirir. Rusiya eyni zamanda humanitar yardım da göstərir. Noyabrın 11-də Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akarla Rusiyalı həmkarı Sergey Şoygu arasında Qarabağda monitoring üzrə mərkəzin yaradılması haqqında imzalanmış memoranduma uyğun olaraq iki ölkə arasında əlaqələr davam edir. Redaktor Nöqtas xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyinin nümayəndəsi Pınar Karanın bəyanatında deyilir. Nazirliyin nümayəndəsi qeyd edib ki, Azərbaycan ordusu sentyabrın 27-sində başladığı əks-hücum əməliyyatı çərçivəsində Cəbrayıl, Füzuli, Zəngilan və Qubadlı rayonlarını, kənd və qəsəbələri, strateji yüksəklikləri azad edib. Noyabrın 10-da nail olunmuş üç tərəfli razılıq çərçivəsində digər iki rayon Azərbaycana qaytarılıb. Azərbaycan ordusu noyabrın 25-dən Kəlbəcəri minalardan təmizləyir. Dekabrın 1-dən işğal altındakı Laçın rayonu da Azərbaycana qaytarılacaq. Kara vurğulayıb ki, Türkiyə bütün imkanları ilə Azərbaycanı onun haqlı mübarizəsində dəstəkləməyə davam edəcək. İranın nüvə alimi Möhsün Fəxrizadə uzaqdan idarə olunan silahla qətlə yetirilib. Axar Nöqtas Fars agentliyinə istinadən xəbər verir ki, hadisə alimin həyat yoldaşı ilə birlikdə Rostamkol şəhərindən Tehran əyalətinin Absard şəhəri istiqamətinə gedərkən yolda baş verib. Fəxrizadəni 3 təhlükəsizlik maşını müşahidə edib. Öndə gedən avtomobili atəş açılarkən dayanmalı olub. Fəxrizadə avtomobilin mühərrikində problemi olduğunu zənn edərək maşından düşüb. Bu zaman təxminən 150 metr məsafədə yerləşən Nissan markalı avtomobildən onlara tərəf atəş açılıb. Atəşin uzaqdan idarə olunan avtomat silahlarından açıldığı müəyyən edilib. Sonra Nissan patladılıb. Sui-qəstin iştirakçıları isə hadisə yerində olmayıb. Agentliyin məlumatına görə alim 4 güllə yarası alıb, bir neçə güllə isə onun mühafizətçisinə dəyib. Nissan avtomobilin sahibi oktyabrın 29-da İranı tərk etdiyi bildirilir. Respublikaçılar Partiyasının mətbuat katibi Eduard Şarmazanov, baş nazir Nikol Paşinyanın 19 oktyabrda müharibənin dayandırılması üçün aparılan danışıqlarla bağlı açıqlamasına reaksiya verib. Axar Nöqtas xəbər verir ki, Şarmazanov Paşinyanı həyasızca yalan danışmaqda və torpaqları satmaqda ittiham edib. Hələ 12 oktyabrda, təkrar edirəm, 12 oktyabrda mən Paşinyana təklif etdim ki, Putinə müharibəni dayandırma xahişi ilə müraciət etsin. Dedim ki, bugün ateşkəs üçün təklif edilən şərtlər sabah olmaya bilər. Müharibə davam etsə, əlavə ərazilər və insan itkisi olacaq. Ancaq o bunu etmədi və xalqa yalan danışmağa başladı ki, güya biz qələbə qazanacağıq, Şarmazanov deyib. Onun sözlərinə görə 19-20 oktyabr danışıqlarında da Paşinyan Rusiya liderinin təklifindən imtina etdi və bu Putin üçün anlaşılmaz idi. Amma bugün o həyasızcasına aldadır ki, Putin onun cavabını məntiqli adlandırıb. Şarmazanov 19 oktyabr görüşündə Hadrut və Şuşa haqda heç bir müzakirə getmədiyini də xatırladıb. Qeyd edək ki, 17 müxalif partiyası 10 noyabrdan Paşinyana qarşı davamlı aksiyalar keçirir. Müxalifət Paşinyanın istifasını tələb edir.
Erməni sosial şəbəkə istifadəçiləri Qarabağda Rusiya sülh məramlılarına üstörtülü hücumlar təşkil etməyə çağırırlar ki, sonra bunda Azərbaycanı günahlandırsınlar. Telegram kanallarının erməni istifadəçiləri Rusiyanın Dağlıq Qarabağ Respublikasının müstəqilliyini tanıması üçün Abxaziya sənərisindən istifadə etməyi təklif edirlər. Şəhid paltarlarını geyinirik və gedib günahsız rusları öldürürük, erməni istifadəçiləri yazırlar. Onların məntiqinə görə bu vəziyyətdə rəsmi Moskvanı Azərbaycana qarşı qoymağa mümkün olacaq. Ermənilərin çirkin hədəfləri naminə onların təhlükəsizliyini təmin etməyə çağrılan Rusiya sülh məramlarını qətlə yetirməyə hazırdılar. Hər halda canlarını qurtardıqlarına görə ermənilərin verdikləri çörəyi datmadan əvvəl Rusiyalı sülh məramlılar 100 dəfə düşünməlidirlər. Şübhəsiz ki, erməni təxribatçılar bu təklifi qəbul edə və həyata keçirməyə tələsə bilərlər. Ancaq çətin ki, bu plan işə yarasın. Çünki bu haldan sonra istintaq aparan Rusiya hüquq mühafizə orqanları cinayətin təşkilatçılarını tez tapacaqlar və İravan vəziyyətdən çıxmaq üçün daha böyük yalan uydurmalı olacaq. Erməni istifadəçilərin alçaqlığına başqa bir nümunəsi isə Azərbaycanın işğaldan azad edilmiş bütün ərazilərinin yetərincə minalanmadıqlarına təəssüflənmələridir. Hər millimetr minalanmalıydı. Həm kilsələri, həm də abidələri, hər şeyi partlatmaq lazım idi deyə ermənilər sosial şəbəkələrdə yazırlar. Eyni zamanda ermənilər unudurlar ki, mina partlayışının qurbanı istənilən insan ola bilər, həmçinin erməniləri qoruyan Rusiya sülh məramlıları da. Müharibənin bitdiyinə ümid edən hər kəs Laçında nələrin baş verdiyinə baxsın, hər keçən gün daha pis olacaq. Konkret Nöqtaz xəbər verir ki, bu barədə Ermənistanın Vatikandakı keçmiş səfiri Mikhail Minasyan Facebook səhifəsində yazıb. Qarabağdakı məğlubiyyətə görə Başnazir Nikol Paşinyanı ittiham edən sabiq diplomat bildirib. Aydındır ki, cəmiyyət idarə olunur və Nikolun tələsinə düşür. Hadisələrə reaksiya verdikdə isə ya müvafiq olmur, ya da gecikmə baş verir. Yenə də Nikolizmin tələsinə düşən insanlar kapitulyasiyadan sonra ölkənin yarı insanlar tərəfindən idarə edilməsinə qərar verdilər. İndi 10 noyabrda olması lazım olan bir konsensus artıq formalaşmaqdadır. Konsensusa görə Nikol və onun dəstəsi ölkənin başında ola bilməz. Kapitulyasiyadan sonra onlar bugünə qədər hələ də ərazilərin verilməsinə davam edirlər. Hətta buna bəyanatda nəzərdə tutulmamış ərazilər də daxildir. Bununla hər şeyi çorlayaraq gələcəyimizə mina düzürlər. Əgər erməni tərəfi məğlub və acınacaqlı cahil deyil, xəritəyə çox az bələd olan mərhəmətli nümayəndə təqdim etsəydi, Zoddakı biabırçılığın qarşısını almaq mümkün olardı. Ancaq bunlar yerindən tərpənmədi, Zod yatağını itirdik və bu yalnız başlanğıcdır. Müqavilədə Laçın yolu boyunca 5 kilometr genişlikdə dəhliz haqqında yazılır və bu dəhlizdə erməni əhalisi və yaşayış yerlərinin köçürülməsi barədə bir söz deyilmir. Ancaq anlaşılmaz avtoritet sahibi olan Nikol və Facebook klonu qeybətçi Arayik Arutyunyan yol boyu kəndləri boşaltmaq əmri verir. Müharibənin bitdiyinə ümid edən hər kəs Laçında nələrin baş verdiyini izləsin. Daha pis şeylər olacaq. Nikol Paşinyanın ölkə başında durduğu müddətdə biz məğlub olacağıq. Ermənistanın baş naziri Nikol Paşinyan əsirlərin geri qaytarılması və itkinlərin axtarışı ilə bağlı problemləri həll etmək üçün ölkədəki çəkişmələrə son qoyulmasına çağırıb. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu barədə Paşinyan özünün Facebook səhifəsində yazıb. Paşinyan deyib ki, vəziyyəti gərginləşdirməməli, tədricən sabitləşdirməliyik. İndi ən vacib məsələ itkin düşən və potensial olaraq saxlanılan məhbus problemidir. Ermənistan hökuməti başçısının sözlərinə görə, Azərbaycan hakimiyyəti bizə barışıq əlini uzatmasa, məhbusları mümkün qədər uzun müddətdə saxlamaqda davam edəcəyik. Problemin həlli yalnız barış halında sürətləndiriləcək. Hamı bununla bağlı daxili qarşıdurmaların olmayacağını başa düşərsə, yaxşı olar. Rusiyalı senator Konstantin Kosachev İranlı nüvə alimi Mühsün Fəxrizadənin öldürülməsinin yaxın şərqdə böyük bir müharibəyə səbəb ola biləcəyini söyləyib. Yeni Sabah Nöqtaz xarici mediyaya istinadən xəbər verir ki, Kosachev bunlar nəticələri gözlənilməz, lakin tamamilə mənfi olan təhlükəli oyunlardır. İran rəhbərliyinin bununla bağlı heç bir günahı yoxdur deyib.
Rusiya parlamentinin əsas qolu olan Federasiya Şurasının Xarici Əlaqələr Komitəsinin sədri Konstantin Kosaçev Facebook hesabında etdiyi paylaşımda bu cinayətin arxasında kim olursa olsun, şübhəsiz ki, bölgədəki vəziyyəti sabitləşdirməyə yönəlmiş bir terror hücumu kimi qələmə verilə bilər. Buna görə də bu anda bir çox şey İranın bu qətillə bağlı istintaqının obyektivliyinə, reaksiyasına və beynəlxalq ictimaiyyətinin münasibətinə bağlıdır, ifadələrindən istifadə edib. Ermənistanın baş naziri Nikol Paşinyan Dağlıq Qarabağda hərbi əməliyyatların dayandırılması barədə üç tərəfli bəyanatın imzalanmasından əvvəl Rusiya prezidenti Vladimir Putinlə danışıqlar barəsində öz versiyasını açıqlayıb. Yeni Sabah Nöqtaz Ria Novosti'ye istinadən xəbər verir ki, bu barədə o öz Facebook hesabında yazıb. Mən Rusiya prezidenti Vladimir Putinə zəng etdim. O mənə dedi ki, onun fikrincə razılaşma Rusiya fikirlərinə uyğun olmalıdır. Yəni status məsələsi təxirə salınmalı, rayonlar Azərbaycana qaytarılmalı və əraziyə Rusiya sülh məramları yerləşdirilməlidir. Mən isə dedim ki, sülh məramlar keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin və Laçın Dəhlizinin sərhədləri boyunca yerləşdirilməlidir. Ertəsi gün Putin zəng edib Azərbaycan prezidenti İlham Əliyevin Hadrut və Talışdakı işğaldan azad olunmuş mövqelərdən çəkilmək niyyətində olmadığını və faktiki təmas xətti boyunca sülh məramlarının yerləşdirilməsinə razı olduğunu söylədi. Paşinyan əlavə edib ki, erməni tərəf də azərbaycanlıların Şuşaya qayıtması ilə bağlı öhdəlik götürməli idi. Bu şəkildə atəşkəsə razılaşa bilməzdim. Çünki Hadrut məsələsi ilə razılaşsam da Şuşanın Azərbaycana qaytarılması məsələsini təsəvvür etmədiyimi bildirdim. Rusiya prezidenti bu fikrimi eşidəndə çox təəccübləndi. Ermənistan baş nazirinin sözlərinə görə problem bu vəziyyətdə Şuşada azərbaycanlılar əhalisinin sayının 90% keçməsi və Xankəndiyə gedən yola nəzarət edəcək olmaları idi. Belə böyük faciənin baş verdiyi hər bir ölkədə yalnız bir həll yolu var. Buna səbəb olan hökumət getməlidir. Pravda Nöqtas xəbər verir ki, bunu Ermənistan prezidenti Armin Sarkisyan Moskvadakı erməni icması ilə görüşdə bildirib. Onun sözlərinə görə, əgər siyasətçi güclüdürsə, yenidən iqtidara qayıda bilər. Sivil bir yol var, erkən seçkilər, müvəqqəti milli birlik hökuməti yaratmaq. Bu demək deyil ki, müvəqqəti hökumətdə hər bir partiyanın öz naziri olmalıdır. Hökumət hörmətli şəxslər tərəfindən qorunmalıdır. Bu hökumət yeni seçkilərə qədər 6 ay və ya 1 il xalq yenidən mandatı hansısa siyasi qüvvəyə təhvil verənə qədər çalışmalıdır. Bu dövrdə konstitusiyanı dəyişdirərək referendum keçmək daha lazım olduğunu da əlavə edib. Sarkisyan hesab edir ki, parlament, hökumət və prezident institutu arasında tarazlıq olmalıdır. İnanıram ki, parlament ölkəsi olaraq qalsaq da, prezident xalq tərəfindən seçilməlidir. Ölkəmizdə bütün postlar parlament tərəfindən təyin olunur. Amma tarazlıq haradadır? Ermənistan prezidenti hesab edir ki, ölkədə böhranın olub-olmadığında meydandakı etirazçıların sayı ilə qiymətləndirilə bilməz. Meydanda ümumiyyətlə kimsə olmasaydı, bu heç bir böhranın olmadığı demək olardı. Ətrafa baxın, hamımız böhran vəziyyətindəyik. Bu bir ölkənin və ya bir dövlətin deyil, bir millətin insan hüquqları, psixologiya, maliyyə, iqtisadi, humanitar böhranıdır. Bütün ermənilər Qarabağa qayıdacaq, bəziləri Ermənistanda qalacaq, kim onların qayğısına bəs qalacaq?